Prezident İlham Əliyev Davosda Carlsberg Group şirkətinin baş icraçı direktoru Kest Hartla görüşüb. Dövlət başçısı ölkədə son illərdə aparılan islahatların müsbət nəticələr verdiyini, bunun xüsusilə şəffaflığın və hesabatlığın artırılması hesabına vergi və gömrük orqanlarının topladığı büdcə gəlirlərində özünü göstərdiyini qeyd edib. Prezident İlham Əliyev investisiya və biznes mühitinin daha da əlverişli olması istiqamətində islahatların davam etdiriləcəyini, xarici və yerli investorlar üçün vergi, gömrük və digər sahələrdə proqnozlaşdırıla bilən siyasətin həyata keçiriləcəyini vurğulayıb. Görüşə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirən Carlsberg Group şirkətinin baş icraçı direktoru Kest Hart, dövlət başçısı tərəfindən son illərdə aparılan uğurlu islahatlardan Azərbaycandakı əlverişli biznes və investisiya şəraitindən məmnunluğunu ifadə edib. Kest Hart bu tədbirlərin biznes və rəqabət mühitinin sağlamlaşdırılması, həmçinin şəffaflığın artırılması üçün geniş imkanları yaratdığını vurğulayıb. Baş icraçı direktor Carlsberg Group olaraq xarici investor kimi bu islahatlara hər zaman dəstək verdiklərini və bu dəstəyin bundan sonra da davam etdiriləcəyini bildirib. Kest Hart mövcud imkanlardan faydalanaraq Azərbaycana investisiya qoyuluşunu artırmaq niyyətində olduqlarını qeyd edib. O, həmçinin aidiyyatı hökumət qurumları ilə şəffaflığın, hesabatlığın və mühasibatlığın daha da yüksək səviyyəyə qalxması üçün əməkdaşlıq etdiklərini söyləyib. Söhbət zamanı bildirilib ki, bu ildən başlayaraq Carlsberg Group şirkəti kənd təsərrüfatı sektorunda da investisiya qoyuluşunu həyata keçirəcək və bu istiqamətdə artıq pilot layihələrin icrasına başlanılıb.